Vestaz İnvestisiya Şirkəti adından sizin növbəti həftəlik analitik buraxılışımıza salamlayıram. Amerikan əmək bazarına da göstərilən müsbət açıqlanmasına baxmayaraq, sənaye sektorunun inkişafının yenidən zəifləməsi dollar indeksində avro-dollar məzənnəsinin korreksiyalara səbəb olmuşdu. Lakin təhlillərə əsasən avronun dollara nisbətən məzənnəsi 1 dolar 17 sentə kimi də ucuzlaşmaqda davam edə bilər. Eyni zamanda cari həftə ərzində çərşənbə günü Bakı vaxtıyla saat 13:00-da Almanya və Avrozonada iqtisadi inkişaf proqnozlarını ölçən ümumi indeks də investorların diqqət mərkəzində olacaqdır. İngiltərədə isə korona infeksiyalarının sayında yenidən artım müşahidə olması iqtisadiyyat fonu qeyri-müəyyənliyi artırmaqla yanaşı funt-dollar məzənnəsinin təzyiq altında qalmasına təsir edir. Beləliklə, 1 dolar 39 sentin altında ticarət edilən funtun qiyməti 1 dolar 37 sentə kimi də ucuzlaşa bilər. Cümə günü saat 10:00-da İngiltərə iqtisadiyyatı ilə bağlı açıqlanıcı önəmli göstəricilər də investorların diqqət mərkəzində olacaqdır. Beynəlxalq valyuta birjalarında ümumi tendensiyaya uyğun olaraq dolların liraya nisbətən məzənnəsində korreksiya müşahidə edilir, lakin qlobal təhlillərə əsasən məzənnə 9 liraya kimi bahalaşmaqda davam edə bilər. Bunun əsas səbəbi isə bazar ertəsi Bakı vaxtı saat 11:00-da açıqlanacaq Türkiyənin inflyasiyaya dair göstəricilərin bahalaşması, yəni məzənnənin bahalaşması istiqamətindədir. Yəni Türkiyədə inflyasiya yenidən 17%-ə kimi arta bilər. Enerji birjalarında isə Avropanın Brent markalı neftin 1 barel qiyməti son 2 il yarımı maksimum səviyyələrində ticarət edilir və 80 dollara kimi də dəyər qazanmaqda davam edə biləcək ehtimalı edilir. Cümə axşamı saat 19:00-da Amerikanın neft ehtiyatları ilə bağlı açıqlanacaq önəmli göstəricilər də traderlərin diqqət mərkəzində olacaqdır. Amerika Mərkəzi Bankının gələcək siyasətinə dair qeyri-müəyyənliyin yenidən artması Əlvan metallar bazalan qızılın qiymətində 1800-1750 dollar aralığında üfüqi korreksiyasına səbəb olur. Lakin burada da qlobal təhlillər, qlobal proqnozlar qızılın ucuzlaşmaqda davam edə biləcəyi istiqamətindədir. Bugünlük bu qədər. Əlavə məlumatlar üçün sizin investaz.az/xəbər saytından da istifadə edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırımlarınızı uğurlar arzulayır.